Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Salam əleyküm. Deməli, adım Fuaddır, familiyam Abdullayev. Azərbaycan vətəndaşıyam. Sizdən xahişim ondan ibarətdir ki, bu videonu maksimal paylaşın. Niyə görə maksimal paylaşmağını istəyirəm sizdən? Yəni, mən burada ancaq fakt danışacağım, ancaq bax, rəsmi sənədlər göstərəcəm və mənim başıma gəldiyi oyundan danışacağım, hansı ki, hər bir vətəndaşın başına gələ bilər deyə. Ona görə xahişim sizdəndir ki, bu videonu paylaşasınız, buna bir ölçü götürürsün. Çünki mən artıq yorulmuşum 2 ildir. Deməli, bundan başlayayım ki, mən 2018-ci il fevral ayında, deməli, 2 il artıq bitib. Deməli, Hərraç Dövlət Əmlak Komitəsinin sərfəsində, internet sərfəsində, bunu da çıxarışını göstərirəm. Deməli, satışda olan bir yer gördüm. Bakı şəhəri, Nəsimi rayonu, Səməd Vurğun küçəsi, 69 nömrəli binada yerləşən 80 kvadrat qeyri yaşayış sahəsi. O sahə, deməli, bildiyiniz kimi 3 növ əmlak var. Şəxsi əmlak, dövlətin əmlakı və bələdiyyə əmlakı. Deməli, bu mülkiyyətlər özləri arasında bərabərdir. Bu da dövlətin əmlakı idi. Çıxartmışdı bunu açıq hərraca. Start qiyməti, yəni qeyd eləmək istəyirəm ki, hərrazdır. Yəni, hərrazda hər bir vətəndaş gəlib iştirak eləyə bilər. Start qiyməti 50.000 manat idi. Deməli, mən də bu internetdə bunu tapandan sonra... Yəni, əlaqə saxlamışım, getmişəm əmlak komitəsinə, bəs belə bir yeri var, bəli, belə bir yeri var. Bəs necə olacaq? Bunun, deməli, elə ilkin hərrazda iştirak eləmək üçün 10% qabaqcadan ödəməlisiniz. Dedim, yaxşı. Və biz çıxmasın, ömür bu əziyyət çəkən bir oğlanam, burada uzun danışa bilmərəm kiməm, nələrlə məşğul olmuşam. Valla bugünə qədər halal, yəni ancaq əziyyət, yəni təmiz halal əziyyət, haralarda işləməmişəm. Hətta 26 yaşımda 700 nəfərin rəhbəri də olmuşam, 11 şöbənin rəisi. Ancaq aşağıdan qalxıb 1992-ci ildən Azərbaycan Respublikasının büdcəsinə vergi ödəyib 100 dənə yerdə işləmişəm. 2 dənə də təhsilim var, yəni birindən marketing mənim, ikinci hüquqşünazam. Yəni, ondan başqa 2 idmanda mənim zasluqalarım var, həm olimp idman növləri, həm üzməkdə, həm boksda. Yəni, elə ondan başqa da idmançıyam və bir neçə dənədir mənim şüralar, tələbələrim də var, təmənasız yetişdirmişəm. Deməli, getmişəm, o Hərraç komitəsində pul ödəmişəm. Aprel ayın 17-si Hərrazda iştirak eləmişəm, bu Hərraç protokoludur. Almışam, deməli, qalib gəlmişəm, heç bir bu yerə başqa bir rəqib gəlməmişdi. Ona görə də qoyduğu qiymətdən qalib gəlmişəm, 50.000 manat. 350 manatda sənədləri ödəmişəm, 50.000, 350 manat pul ödəmişəm dövlətə. Bu da mənim alqı-satqı müqaviləm, aprelin 18-i ki, mən alıram. Bu da ki, bax, dövlətə ödədiyim, büdcəyə ödədiyim, 2 il bundan qabaq büdcəyə ödədiyim çeklərdir. Hamısını ödəmişəm, ondan sonra getmişəm. Deməli, kupçanı çıxarışı almışam, deməli, İyul ayın, 2018-ci il, iyul ayın 6-sı çıxarışımı almışam. Bu da dövlətdən verdiyi çıxarışı sizə göstərib. Əsas məsələ. Yəni, bu çex pasportdır. Çex pasportdır, bu deyirəm. Çıxarış verilib. Deməli, Dövlət Əmlak Komitəsinin register, o BTI deyilən yer tərəfindən. Bu da çex pasport, 80 kvadrat qeyri yaşayış sahəsidir. Deməli, bu qeyri-yaşayış sahəsi, bax, bu şəkilə baxın, bax, bu gül kimi 7 mərtəbəli, liftli, Leningrad proyektli, 70-ci ilin, yəni təzə, gül kimi bir bina idi. Gördüyünüz kimi, dövlət təzəlicə bu evə, deməli, bu abadlıq işləri aparmışdı, yəni vəsait arılmışdı. Bu bina Səməd Vurun küçəsi, yəni şəhərin mərkəzi olduğuna görə, yəni dövlət, bax, bu cür bu gözəl bir bina idi. Heç bir söküntüyə, kateqorik gedən bina döyülüydü, heç bir layihəyə, sökməyə bir gedməyən bir bina idi. Amma, yəni mən o hərrazdan sonra, yəni getmişəm o yerə və görmüşəm ki, orada arxadan, Kubinka deyilən tərəfdən, belə deyə, yəni sökə-sökə gəlirlər, pilot layihə adı ilə, mən yeri almamış. Qayıtmışam Dövlət Əmlak Komitəsində, yerə baxış keçirəndən sonra, dedim, bəs o binanı qaşıyırlar, elə bir sökəcəklər.
Dedilər, vətəndaş, çox gözəl. Söksələr, daha da gözəl. Nazirlər Kabinetinin 86 nömrəli qərarı var. O qərara əsasən sizə və Nəsimi rayonunda 208 sərf eləmirəmsə, sərəncamı var. Yəni, bu sərəncamla bağlı, bu Nazirlər Kabinetinin əsasında 20% artıq sizə təzə tikilən binada yer veriləcək. Yəni, 80 kvadrat söküb, 100 kvadrata yaxın sizə yer veriləcək vətəndaş. Yer tikilənə qədər istifadə eləyə bilməyəcəksiniz deyə icarə haqqı verəcək yerə uyğun və vətəndaş heç narahat olmayın, əksinə belə bir sumasın qabağa düşürsünüz o yeri almaqla. Mən dedim, nə gözəl, ömrümdə birinci dəfə, bəlkə də daha da gözəl, halal pulumu verib qabağa düşərəm, amma belə də öyləyib. Deməli, bu yerin ödənişini eləyəndən sonra gəlmişəm Pilot İnşaat A şirkətinə, orada söküntü ilə və tikinti ilə məşğul olan şirkətə. Bina orada ola-ola, deməli, diqqətinizi yetirim, deməli, mən yeri almışam 2018-ci il aprel ayında, bina da sökülüb 2018-ci il iyun ayın axırında, yəni 3 aylı bina orada idi. Binanın içində yaşayış var idi, bina su, qaz, işıq, internet, kanalizasiya xətləri var idi. Ondan da başqa, yəni dedirəm, belə Google Map proqramı var, oyla lüboy bir insan, Səməd Vurğun 69 yazıb, 2018-ci il iyun ayına girib, görəcək ki, həmən bu gül kimi bina yerində durur. Deməli, bina orada ola-ola gəlmişəm bu pilot inşaat şirkətinə, bildirmişəm ki, bəs bu alqı satıq müqaviləsi. Deməli, bu pilot inşaat şirkəti mənim başıma bir yastıq qoydu, mən deyəndirəm, belə şeylərlə rastlaşmamışam. Bir də dövlətdən aldığım, yəni və büdcəyə ödədiyim bir qeyri-yaşayış sahəmindən ümumiyyətlə mənim şübhəm ola bilməzdi, çünki onu dövlətdən almışam. Mənim başıma bir yastıq qoydular ki, narahat olmayın, bəs gedin, o da ki, çıxarışı birdən vermirlər deyə. Mən ora gələndə alqı-satqı müqaviləni göstərdim və bildirdim ki, yer orada. Deyilə, qardaş, problem yoxdur, çıxarışımı al, gəl yanımıza, məsələn, həll elə. Dedim, amin. Çıxarışımı almışam, vurmuşam qoltuğuma sonra, gəlmişəm ora, onlar o vaxtda uca 5-10 gün o binanı sökmüşdür. Yenidən gəldim, dedim, qardaş, bu da çıxarış almışam, dedilər, qardaş, daha get hara istəyirsən, get, o yeri biz sökdü, daha o yeri bağlandı, o sövdü. O gündən, deməli, 2 ildir mən məhkəmələrdəyim. Bunlar özləri dövləti veriblər məhkəməyə, Dövlət Əmlak Komitəsini, Xətai Məhkəməsində udublar, hansı ki bizim üçün lap şok idi. Büdcəyə pul ödənilib, dövlət özünə məxsus olan yer satıb. Amma dövlətin hakimi hansı maraqla, hansısa MTK tikinti şirkətinin xeyrinə qərar çıxardır, dövlətin əleyhinə qərar çıxardır. Ondan sonra, yəni 6 ay məhkəmələr çəkdi, 6 ay Xətai məhkəməsi vermiş apellyasiya, sağ olsun Xəyirli xan Cəmilova, işimə düzgün baxıb. Yəni, yenidən mənim yəni, o çıxarışımı, yəni alqı satqımı qanunu sayıb, ləğv eləyib Xətai rayon məhkəməsinin, yəni məhkəmənin qərarını ləğv eləyib. Ondan sonra, gözəl, bax, 24 dekabr 2019-cu il, 2 ay bundan qabaq, İlqar Dəmirov Ali Məhkəmədə baxır işə və dövlətin əleyinə, yenidən də Dövlət Əmlak Komitəsinin əleyinə qərar çıxardır, yer təzdən qaytarır işi apellyasiya və s. Birinci də qərarı çıxardan Xətai rayon məhkəməsinin hakimi Namidar Misirzadə çıxardı, mən onunla Məhkəmə Hüquq Şurasına şikayət eləmişəm. Və buradan qeyd etdiyim insanlara 2 dəfə məktub yollamışam, sifarişli. Mən bir-bir adlarını çəkəcəm. Yəni, mən bu Azərbaycan Respublikasının vətəndaşı olaraq, bu Respublikanın birinci növbədə prezidenti var. Sağ olsun, hörmətli bizim prezidentimiz İlham Heydəroğlu Əliyev. Bu xanımın, Respublikanın birinci vitse-prezidenti var, birinci xanım var, sağ olsun, Mehriban xanım Əliyeva. Deməli, mən müraciət eləmişəm, canab prezidentə. Xanım birinci, xanım vitse-prezidentə, Azərbaycan Respublikasının administrasiya rəhbəri o moment, yəni canab Ramiz Mehdiyeva. Azərbaycan Respublikasının baş naziri canab Novruz Məmmədov o vaxt o idi. Azərbaycan Respublikasının ədliyyə naziri, Məhkəmə Hüquq Şurasının sədri əsas canab Fikrət Məmmədov. Azərbaycan Respublikasının Daxili İşlər Naziri canab Amil Usubov. Azərbaycan Respublikasının Baş Prokuroru canab Zakir Qaralov. Azərbaycan Respublikasının əsas burada da xahiş eləmişdim, 2 dəfə getdim ki, istintaq aparılsın. Baş prokurorun yanında korrupsiya qarşı mübarizə baş idarəsinin rəisi canab Kamran Əliyev. Azərbaycan Respublikasının əmlak məsələləri Dövlət Komitəsinin sədri canab Kərəm Əsənov, hansı ki, şəxsən görüşmüşəm oyla. Və Nəsimi rayon icra hakimiyyətinin başçısına, yəni bu dəqiqə bilmirəm ki, canab Asif Əskərov.
Deməli, bunlara mən müraciət eləmişəm ki, mənə ancaq cənab prezidentin bu dəqiqə dəstəyi lazımdır bu məhkəmələrdə, bu işlərdə. Deməli, mən sadə bir oğlan, büdcəyə pul ödəyirəm, əmlak komitəsindən yer alıram. Pul 2 ildir büdcədədir. Deməli, bu 2 il büdcədə mənim pulum durur. Mənim ancaq bu 2 dənə kağız qalıb əlimdə, bir də məhkəmələr, hansı ki bitmir, qutarmır. Deməli, nə yerindən istifadə edə bilirəm? Bunlar orada 7 dənə, deməli, yeni tikilmiş Novostroyka deyilən 15-16 mərtəbəli hündür binalar tikiblər. Arasını obyektlərlə doldurublar. Ümumiyyətlə, söhdüyü yerdən harcısı bir 20 dəfə artıq yer tikiblər. Və mən dövlətdən aldığım, büdcəyə verdiyim, deməli, puluma aldığım halal qeyri-yaşayış sahəmi, hansı ki 80 kvadrat idi, 100 kvadrat olmalıdır. Onun hələ icarə haqqısı şəhərin mərkəzidir, ən az 1000 manatdan ancaq icarə haqqını verməli idi və mənim ya yerimi və yer olmadığı halda, yəni kompensasiya verməlidir. Amma məni, nəinki məni, Dövlət Əmlak Komitəsinin udurlar məhkəmədə, ki, haqqası qanunsuz satıb. Qanunsuz satıbsa Dövlət Əmlak Komitəsi yer, büdcəyə qanunsuz pul ödəyibsə, onda açılsın cinayət işi. Niyə açılmır? Mən dövlətə bu boyda pul ödəmişəm. Və mən bugünkü gündə mən dəstək istəyirəm ki, hansısa komersant, dalında duran məmurlar, yəni burada hamısı bu dəqiqə ad çəkməyəcəm, hamısını mən Korrupsiya Mübarizə İdarəsi və dediyim idarələrə demişəm. Xanım, birinci xanım vitse-prezident Mehriban xanım Əliyevan işçiləri də mənə qəbul etmişdi, onlara da şikayətimi vermişdi. Yəni sağ olsunlar, onlardan da cavab gəlib ki, yəni məhkəmə getdiyi yerdə biz yəni qarışa bilmərik. Elə mənim xahişim onlardır ki, bu məhkəmələrin gedişi ilə bir məşğul olsunlar. Bir nəzarət eləsinlər. Dövlətdən büdcədən maaş alan hakim büdcəyə qarşı nə hansı maraqla çıxardır qərarları? Yəni hansı maraqla o komersantın dalında duran məmurun tərəfini tutur? Mən sadə bir oğlanam, məni çəkdiyi gündən tamamlayıram fikrimi. ASTV 1 Respublikanın baş kanalı. ASTV 1 çəkib həmin o hərrac olan yerdə. Orada da təbrik eləyib. Orada da mən demişəm ki, bəs mən hüquqşünasam, amma ondan da başqa boksçuyam. Təmənası neçə ildir boks müəllimi kimi fəaliyyət göstərir. Ki o yerdə, mən o yeri alıram ki, orada Olimp idman növü boks zalı yaratmaq üçün. Mən onu ASTV 1 televiziyada aprelin 17-si saat 5 olan xəbərlərdə məni göstəriblər. O videonda inşallah paylaşarlar, göstərir. Mən rəsmi yer alıram, büdcəyə pul ödəyirəm və sonra mənim 2 ildir, mən bu dəqiqə yəni nevrologiya xəstə olmuşam bunların əlindən, nevrologiyada da yatmışam bunların əlindən. 2 ildir mən məhkəmələri gəzirəm, mən bir dənə düzgün hakim görmüşəm, Xəyalə xanım Cəmilova, hansı ki apellyasiya məhkəməsi də elə bildim qutarıb bu oyunlar, görürəm ki qutarmayıb. İndi çox xahiş edirəm, bu işlə, mənlə bir maraqlanan olsun, bir mənə gəndirəm, cənab prezidentdən birinci növbədə, xanım birinci vitse-prezidentdən, Ədliyyə Nazir Fikrət Məmmədovdan, mən dəstək istəyirəm, bu işə bir nəzarət aparılsın, bir nəzarətə götürülsün ki, mənim bu sadə olan büdcəyə ödədiyim pul, 2 il pul, mənim pul 2 il büdcədədir. Bunlar mənə bir dəfə çağırıb deməyiblər ki, da qardaş, sökmüşü, gəl bir sənə bir ya yer verək, ya əvəz edici yer verək, ya kompensasiya verək, ki sən 2 ildir bu yeri almışsan, biz oran sökmüşük. Xahiş edirəm, kimin imkanı varsa paylaşın. Bir dənə də video olacaq, inşallah orada lap məni 4 dəfə televiziyanı göstərib, mən haralara getmişəm, bax, 2 papka, 3 papka, hamısı bu yerlə bağlı olan sənədlərdir, hamısı məhkəmələrin sorğuları, nə bilim, cavabları, qərarlar, aktlar. Xahiş edirəm, bu işi paylaşın, cənab prezidentə çatsın inşallah, çox sağ olun.